Alo. Bəli, bəli. Nəsəsən? Sağ ol, sağ ol. Vəziyyətin? Sağ olsun, sağ ol. Hələ səndəsən? Mən qaramdan çöldən gəlirəm, ot pişdirirdik. Ot pişdirirdik, indi oradan gəlirəm. Pambığın bir yerin kesin. Yolda sən onda? Hə, yol deyən, yol deyən. Maşından sən? Hə, maşından sən. Hə, onda zəng eləyib danışaq o akşam. Yəni, iş hazırdır, iş var. Bu, haradan sən seçib? Evdə sən, hələ sən? Mən müəllim çağırdım, Novqorodka gedirəm. Hə. Yəni, iş hazırdır, iş var. Sən o tərəfin işlə gələndə. Sağlığı görgünən. Bunun da harada sən bu kəmənin qoşadılar o tərəfdən işləyirsən. Hə. Qoş, bağlandan sonra götürək təbirsən. Burası hələ təmiz şey keçməm. Məlindən də yola gedə biləcəksən. Bəli, bəli, bəli. Mən elə gələ şam sürdüm, sülər düzaqdı. Bu vaxt deyilmişim, belə qılan bəs məkən. Orada ərəsindən 20-30 maaş nizamlaşıq, qatıqardan filandan. Aradın, ne düzeltecek bunlar yavaş yavaş? Bunlar yine giren çünkü şeyler ne diyor ki? Onun da vakti var, ne yavaş yavaş. Narahat olma, onun ramçın. Yok, ben derim yani narahat bize benim özüm şey, yani işliğe töre. Derim bizden bu sen şuraya da çok uzada bilmezsin orada. Yok, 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 galet edeyim. Bu kaçma, değil, bunu imkan vermirler kaçmağa. O deyilen ki, tasa düşmelidir, kaçmalıdır. He. İşte. İşliyorum, he. Kasada saldılar, cibində də aparırlar. O bizimə sənə də narad olun, orada nə olacaq? Nə olacaq orada? Yox, nə olacaq, bir lafı aşağı döktəyə buracaq, darıqma gələn. Əsas olu ki, bilirsən nəsələr, mən nəyə görəsən? Bizim ki, məsəl üçün, bu kollektivi ələ ala bilərsən, yatırsan. Alacam, alacam, narad olma ondan. Yağım sözüm sikdən, hə? Ərəsindən çox yox, yenə deyirəm, 45 dənə sandamdır. Hərəsindən 20 maaş sənə hürmət eləsələr, hələ burada da 2-3 dənə qatır olacaq əsədir. Burası da ağından idarə ilə gələn. O seyirin bir bayağı mənə deyəkən, deyəsən, bunun lamangulatrası keçib, mən bilir işləyim, onun lamangulatrası keçə bilməz. Onu bilmirəm, ondan məlumatım yoxdur. Seyir hələ də heç kimi etraf bildirmə. Yox, yox, ondan. Qafan qarşıb ki, o şurda şurda onu da bilsinlər. Hə, elə elə. Hə, sən tərəfdən bir sual zəmin elədim, dedim məllim, onda təsbiri problem bu deyil. Eşdirsən, nəsə bir şey olacaq da, ona mən cavab verim. Nəsə, tədbirlərdir, nəsə, hamısı da cavab çağırdı. Hazardır, savaşlıdır. Məllimin də çoxu savaşlıdır. Cavab çağırdı orada, yola verəcəklər, narahat olur. Yaxşı. Yaxşı, yaxşı. Nə olar? Yaxşı, sağ ol, sağ ol. Sağ ol.